Qarabağımızın azadlığı uğrunda istər 1-ci Qarabağ müharibəsi dönəmində, istər 2016 aprel döyüşləri, sonra Tovuz hadisəsi və böyük zəfərimiz, qələbəmiz, 44 günlük zəfər qələbəmizdə və son sentyabr hadisələrində lokal antiterrorda dünyasını dəyişən igid, cəsur, qəhrəman şəhidlərimizi salavatla yad edir. Allahumma salli ala Muhammed və ali Muhammed. Məscidlərin xüsusilə ibadət etdiyimiz məscidimizin İmam Həsən əleyhissalam adına olan məscidin təmir bərpa işlərində kimisi maddi, kimisi mənəvi, kimisi fiziki baxımdan dəstək olur, dünyasını dəyişənlərin ruhlarına, qalanların səlamətçiliklərinə sələvası gedir. Son salavatımızı xətmi sələvat zamanə imamı, ağamız imamı zaman əleyhissalamın zuhurunun təzirinə bizlərin xəta nöqsan günahlarımızın bağışlanıb, bu həzrətin zuhurunda dəyərli, layiqli iştirakçı olmamızdan ötürü sələvası gedir. Allahumma salli ala Muhammed və ali Muhammed. Əuzu billahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim. Rabbi şrahli sadri və yessirli əmri və hlul uqdatan min lisani yafqahu qavli. Allahın salamı olsun siz, əziz, dəyərli, möhtərəm böyüklərimə, əzizlərimə, ağsaqqallarımıza, seyyidlərimizə və bizi izləyən, səsimizi eşidən hər kəsə. Bildiyimiz kimi bugün cümə günüdür. Cümə seyyidül əyyamdır. Həftə günləri içərisində günəşin üzərinə düşdüyü ən xeyirli, ən bərəkətli, ən nurani, ən ruzili bir gündür. Və Rəcəb ayı bildiyimiz kimi Allahın ayıdır. Allah ayında, gözəl bir gündə Allah bizi bir daha qarşılaşdırdığına və qovuşdurduğuna görə Rəbbimizə sonsuz həmdlər, sənalar, şükürlər olsun. Və uca Rəbbimizə biz daima bizə verdiyi nemətlərə görə şükür etməliyik. Çünki bu nemətləri biz yaşamaya da, görməyə də bilərdik. Amma bu günü bizə yaşadan Rəbbimizə sonsuz həmdlər, sənalar olsun. Bildiyimiz kimi, Rəcəb ayı əlamətlər, hadisələrlə çox olan aylardandır və Rəcəb ayının 25-i artıq sabah axşam şəhadət axşamıdır. 7-ci imamımız İmam Musi Kazım, Musa ibn Cafərin şəhadətidir deyə bugünkü söhbətimizdə məhz 7-ci imamımızın şəhadəti barəsində, çünki növbəti həftəyə artıq Məbəs bayramı və ya Meyrac gecəsi o haqda danışacaq deyə bu arada fürsətdən istifadə edib 7-ci imamımız İmam Cəfər Sadiq əleyhissalam, 6-cı imamımız İmam Cəfər Sadiq əleyhissalamdan sonra imamət məqamına yüksələn 7-ci imamımız İmam Musi Kazım haqqında danışacaq. Qısaca həzrətin biz həyat tarixinə nəzər salmış olsaq, adı Musa olub. Amma İmam Kazım, Kazım onun ləqəbidir. Kazım, yəni qəzəbini boğan, səbirli, təmkinli, belə deyək də, həlim olan bir xüsusiyyətə malik olduğundan insanlar arasında o öz adından daha çox ləqəbi ilə məşhur olub. Yəni İmam Musi əleyhissalam deyərək yox, İmam Kazım deyərək, yəni ləqəbi ilə daha çox şöhrət tapıb. Bildiyimiz kimi İmam Musi Kazımın bilavasitə Azərbaycanla da əlaqələri tarixi kökən mənbəyə dayanır. Çünki
7-ci imamımızın iki kızı Rəhimə xanım Nardaranda, Həkimə xatun, Həkimə də Bibi Heybət indi Heybət onun qulluqçusu olub, xidmətçisi olub və s. Yəni Əbbasi xəlifələrinin dönəmində 5-ci xəlifəsi Harun Ər-Rəşidin dövründə təbii ki imamın elə şəhadəti də həmin dövrə təsadüf edir. İki övladının Azərbaycana gəlişi bilavasitə bu xalqın, bu millətin, bu ölkənin əhlibeysevər olduğunun əsrlər öncə sübutudur və təzahürüdür. Yəni əhlibeyt əleyhimussalama olan bu sevgi, məhəbbəti dünənin, bugünün məsələsidir. Yəni bəzən düzdür bu sevgidən, bu toplumdan, bu izdihamdan narahat olanlar olur, qorxanlar və ya başqa fikrə düşənlər, amma biz tarixi mənbələrə baxmış olsa, bu xalq bini qədimdən elə əvvəl əzəl gündən əhlibeysevər xalq olub, əhlibeysevər. Adamın Allah çətin gün göstərməsin, görərsən kişinin başına bir hiss eləyəndə ki, bir iş gələcək, ailə övladın yığar, deyər birdən başıma bir iş gəlsə, gedərsiz filan kəsin qapısına, filan kəsin. Yəni özünə bir arxa bilər, bir dayaq bilər, bir namus, qeyrət məsələsində güvəndiyin kəslər olar. Və burada Əhl-Beyt əleyhimussalamların da o ən şiddətli, baskılı, psixoloji təriz və təzyiq və təhdidlərə məruz qaldıqları vaxtı bizim ölkəmizə, bizim xalqa, bizim millətə üz tutmaları bir daha məlum olan budur ki, elə Əhl-Beyt əleyhimussalamların evində də bu xalq haqqında, bu millət haqqında da bunların əhlibeyt olan sevgi, məhəbbət haqqında sözlər gedib ki, qaçış zamanı ora üz tutasız deyə meyilləniblər. Demək, bizim bugünümüzdə olan elə seyyidlər, xüsusilə mən bir dəfə bunu qeyd etmişdim, arxivdən olan sənədlərin bir neçəsini mən öz şəxsən özüm oxumuşam və bu Lerik rayonunun xüsusilə bu Piran mahalı öncə mahal olaraq Piran piranələr, yəni yaşlı insanlar, qocalar mənasını ifadə edir. Bir əlyazma sənəddə mən özüm oxumuşdum. Düzdür, orada bir kəndin adın qeyd eləmişdi, yeri gəlmişsən onu qeyd eləyim. Başqa bir kəndin seyyidləri gördüm nəsə öz aralarında mübahisə düşüb, bu kəndin belə deyək sakinləri obri kəndə bu səsi yönləndirib ki, orada bizim kəndin adın çəkib, elə siz bizim kənddən gedmişsiniz, nə bilim elə bizdən belə və s. Biraz anlaşılmamazlıq yaranmışdı ki, amma əsl həqiqətdə kimin hardan necə olduğu yox, insanın keyfiyyətləri ilə insan seçilər. İnsan öz şərəf və ləyaqəti ilə seçilər. Sadəcə mən o sənəddə o kəndin adı qeyd olunub deyə mən o sənəddəki kəndin adını qeyd etmişəm. Bu demək deyil ki, digər kəndlərdə olan seyyidlər ya seyyid deyil və yaxud da ki, elə onlar hamısı buradan gedib. Yəni, bunlar tamamilə başqa bir məsələ. Bizim məqsədimiz burada hansınınsa adını çəkib-çəkməmək deyil, sadəcə olaraq bugünkü seyyidlərimizin məhz İmam Kazımın nəslindən Azərbaycanımızda daha çox olduğunun tarixi mənbəyidir ki, orada qeyd olmuşdu. Deməli, Piran mahalı, Fiqar ya Rıvarud. Rıvarud kəndi xüsusil olaraq qeyd olunmuşdu. İndi digər məsələn, necə deyim, orada hətta qeyd olunub, deməli, Seyyid Süleyman, Nəvadi İmam Musa Kazım. İmam Kazımın nəvələrindən mi və yaxud da elə nəvəsi mi, ondan qol ayrılıb. Mir Şükrullah, Mir Cahangir, indi biri məsələn də Rəzgöv Seyidləri məsələn deyir ki, onun qəbri misal bizdədir. Elə bunlar yəni mübahisə predmetinə çevrilməməlidir, mövzusuna çevrilməməlidir. Məqsədimiz burada
bu xalqın, bu millətin Əhl-i Beytlə olan nə idi? Bağlılığıdır. Və əsrlər öncə Əhl-i Beytlə olan o sevgi, məhəbbətin bugünkü göstəricisini vurgulamaqdır, deyir. Bəli, məhz İmam Musa-i Kazım əleyhissalam imamlar içərisində övladı daha çox olan, hətta 34 və ya 36 övlad deyə qeyd olunub. Demək, məhz bizim, yenə deyirəm, bu cənub bölgəsində daha çox seyidlərimizin olması məhz elə imamın nəvəsinin orada bu zalim rejimdən daldalanması üçün dağda insan daha belə deyək də gözdən qıraq kənar bir yer olduğundan ora yiyələn sahibləniblər və orada məskunlaşıblar və nəslin də artımı ilə oradan başlayıb. Bu bir Əhl-i Beyt əleyhissalamın xüsusilə İmam Musa-i Kazımın Azərbaycanla bir bağlılığı idi ki, özümə borc bildim ki, bu məsələyə də toxunum. Bəli, İmam Musa-i Kazım əleyhissalam dediyi qısaca adı tarixə nəzər salsaq Musadır. Künyəsi künyə ərəblərdə atanı böyük övladın adı ilə ya övladlardan birinin adı ilə. Məsələn, necə ki Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləmə Əbül Qasim, yəni Qasimin atası, Əbu İbrahim, İbrahimin ya Tahirin atası, yəni dünyasını kiçikən dəyişən övladların adı ilə də Peyğəmbəri çağırıblar. Baxsaq, İmam Əli əleyhissalamın 5 övladı, sonuncusu ki, Möhsin ana bətnində vəfat etmiş. Amma İmam Əli əleyhissalamın künyəsi Əbul Həsəndir, Əbəl Həsən, yəni Həsənin atası. Və yaxud da Əbul Həsəneyn, İmam Həsənlə İmam Hüseynin ikisinin atası deyə bu cür tarixdə keçir. Ləqəb isə insanlar arasında birinə verilən, yaxşı və ya pis təxəllüs deyək də, təxəllüs insanlar tərəfindən verilmiş. Allah təki bizi elə həmişə yaxşı mənada, yaxşı təxəllüs verilən insanlardan qərar versin. Amin. Amma nə edək ki, bu insan varlığı yaxşını çox az və ya çox gec dəyərləndirir. Pisə tez reaksiya verir, pisi daha tez. Məsələn, bir dəfə söhbətlərin birində mən bunu qeyd etmişdim. Biri, məsələn, 50 il heç adamın ağzından yalan çıxmır, ha? Düz danışır. 50 ilin başında bir dəfə yalan deyəndə, heç bu 50 ildə düz danışan Əli, Vəli, Həsən demirdilər, ha? 50 ilin başında bir dəfə yalanı olanda deyirlər, o yalancı filan kəsi deyirsən. Yəni, yaxşını dəyərləndirən çox az olur. Amma bir pisi işıq surəti ilə bir-birinin arasında nə edirlər? Yayırlar. Buna bir nümunə, başqa digər misal çəksək, bir insan birinə məsələn bir 10 il təmənnasız, umacaqsız yaxşılıq eləyir. Hər sahədə ola bilər. Tikinti sahəsində də ola bilər. Məsələn, qohumluq əlaqələri zamanında ola bilər. İstənilən məsələn də bir peşə sahibində aramızda məsələn elektrik olan var, maliyar var, dəmirçi var. Məsələn, biri dostunun hər dəfə məsələn maşınına qulluq eləyir. Bir dəfə məsələn yox deyəndə görsən unküs və s. Yəni, yaxşılıq eləyirsən, heç o yaxşılığı dilə gətirmir. Amma 10 ilin başında bir dəfə məsələn haqlı, haqsız hələ onların işim yox, köməkli eləməyəndə başlayır onu dilə gətirməyə və ətrafa səni pis insan kimi tanıtmağa və təqdim etməyə. Ona görə daima Allah bizi həmişə yaxşı təxəllüslə anılan, yad edilən kəslərdən qərar versin. İnsanlar arasında da İmam Musa əleyhissalama, 7-ci imamımıza bir neçə ləqəb verilib. Sabir adı verilib. Sabir yəni səbr eləyən. Səbr Allahın adıdır, sabir səbr eləyən. Və ya Salih adı verilib. Peyğəmbərin əmin ləqəbi elə 7-ci imamımıza da əmin, əmanətə sahib çıxan və s.
etibarlı, güvenli mənalarını da ifadə edir. Ama bunların arasında məsələn Babül Həvaiz də Hacətlər Qapısı deyərək də İmam Musa Kazım Əleyhisselam, ama bunların hamısından daha çox məruf və məşhur tanınansa Kazımdır. Yəni Kazımin Əl-Qeys öz qəzəbini boğan, hirsini kontrol edən. Baxın, qəzəbin olmaması mümkünsüzdür. Məsələn, biri desə ki, mən ümumiyyətlə heç əsəbləşmirəm, bu özü anormallıqdır. Yəni, qəzəbin olmaması niyə anormallıqdır? Çünki o da daxili bir hissdir, olmalıdır. Amma mühüm bilirsən nədir? Qəzəbi kontrol eləmək. Həddəqədən çıxmaması. Məsələn, mən barmaq sayı 3 dəfə yadımdadır ki, məsələn də bu ömrümdə qəzəbləm. Amma deyim ki, qəzəbə səbəb nəsə olmayıb? Yox. Səbirli, təmkinli olmağa davranmışam. Səsimi qaldırmamağa, qarşı tərəfə müəyyən. Çünki el məsəli var, deyərlər, hirsli başda nə olmaz? Ağıl olmaz. Əgər biri qəzəbli danışırsa, sən haq da desin, o biraz da coşacaq. Amma bir əlindən tutur, yaxşı qardaş, məsələn, oldu atam, oldu. Düz deyirsən, Allah üçün sakitləşəndən sonra sən ona neysə izah və yaxud da sakitləşəndən sonra özü gəlib bir üzrxahlıq eləyər, bir səhvini başa düşər. Ona görə adi halından qəzəbi kiçik bir müqayisə eləyim keçim söhbətimin. Çünki bu əslində imamın bu Kazım ləqəbinin içində olan izahatlardır. Yenə deyirəm, qəzəbin, hirsin, əsəbin olmaması anormallıqdır. Amma yaranan situasiyada qəzəbi kontrol etməyin, bu sənin böyüklüyündür, sənin ucalığındır. Deməli, adi vaxtda necə olur? Normal insanlar. Bu üç ardıcıllıq belədir. Fikirləşir, fikrində olanı zamanla həyata keçirir və sonra nəticəsini görür. Məsələn, mən dükan açmaq istəyirəm, yatıb durub yuxuda görüb dükan açmıram. Açmaq istədiyi də öncə fikirləşirəm, bir əlimdə mayam var, yoxsa yox, sərmayə, məsələn, azından 1000 manat yüngül bir iş üçün pul lazımdır. Birinci pul əlimdə olmalıdır. İkinci pul olandan sonra bunu açmaq istədikdə, o sektorda olan, çevrəmdə olan insanlardan soruşuram ki, istəyirəm dükan açım, nə məsləhət görürsən? Məsələn, sən istəyirdin meyvə tərəvəz açasan, deyirlər ki, qardaş, səndən 200 metr qabaqda meyvə tərəvəz var, solda da məsələn ərzaq var. Sən geyim açsan, misal olaraq da məsləhət verirlər ki, sağda solda olmayana da mani olmayasan. Onlar da səndə də tamam bir başqa bir sahə olsun ki, misal gəldi, mən bunu qeyd etdim. Yəni, ilk öncə fikirləşirsən, fikirləşəndən sonra, götürüqo eləyəndən sonra hərəkətə keçirsən və dükanı açırsan. İkinci mərhələ oldu, üçüncü mərhələdə artıq xeyrim var, ziyanım var, necə olacaq, nətər, nəticə üçdədir. Amma hirsli başda ağıl olmazın təsdiqini bir misalda göstərək. Bir hadisə yaranır, bir konflikt, insident yaranır, sən fikirləşmədən hərəkətə keçirsən. Məsələn, bıçaqla qarşı tərəfə xəsarət yetirirsən. Deməli, bax, birinci ki, fikirləşmək idi, hirsli başda vırsam nə olar, nəticə necə olar deyə bir şey yoxdur. Birdən söhbət getmir. İki keçir birə, üç keçir ikiyə. Vurandan sonra görürsən, qan şırhaşır axıb da çabalayır indi ölüm bu dəqiqə, ölüm misal. Və biraz o vəziyyətin şokundan çıxandan sonra fikirləşirsən ki, axı sənə lazım idi, axı niyə belə elədim və s. Deməli, bir gəldi düşdü neçəyə? Üçə. Yəni, tamam ardıcıllıq yerini dəyişdi. Ona görə hirsli başda ağıl olmaz deyiblər, bəli, həqiqətdir. İmam Musa Kazımın da Kazım ləqəbi qəzəbini neyniyən, boğan, hirslərinə sahib çıxan, idarə edən mənasını ifadə edir. Və atası bildiyimiz kimi 6-cı imamımız
İmam Cəfər Sadiq əleyhissalamdır. Anası bəli, Hümeydə adlı iki ad keçir. Hümeydə daha məşhurdur və dünyaya gəldiyi yer bildiyimiz kimi bu Məkkə ilə Mədinə arasında Əbva adlı bir məntəqədə, məhəllədə dünyaya gəlib və deməli İmam əleyhissalam həyatda 54 il, bəzi yerdə 55 də yazıblar. 54 il daha tarixi mənbəyi güclü olandı. Deməli 6-cı imamımız İmam Cəfər Sadiq əleyhissalam dünyasını dəyişəndə imamın 20 yaşı var idi. Yəni 19-u tamam etmişdi. 20-nin içərisində idi. Və ümumilikdə 34 il və ya 35 ildə imamlıq müddətidir. 20 üstə 34 ya 35 ilə 54-55 tarixi edir. Deməli, Rəcəb ayının 25-i cümə günü, yəni 2 gündən sonra artıq İmam əleyhissalamın şəhadət günüdür deyə və biz imamın şəhadəti ilə bağlı, hadisəsi ilə bağlı qısa bir həyat tarixinə nəzər salaq. Bildiyimiz kimi bütün imamlar elm və ecazları ilə dövrün bütün insanlarını heyrətləndiriblər. Olmuş hadisələrdən biri İmam Musa-i Kazım əleyhissalam bildiyimiz kimi imamlarımız ya zəhər vasitəsilə ya qılınc vasitəsilə şəhadətə yetiriblər və İmam Musa-i Kazım əleyhissalam da zəhər vasitəsilə şəhid olan imamlarımızdandır. Özdə zindanda həzrəti şəhid eləyiblər. Rəcəb ayında özü də iftar halında, iftara göndərdikləri xörəyə zəhər qataraq, yəni Rəcəb ayıdır, necə biz məsələn müstəhəbbi baxımdan oruc tutarıq, məsumlarımız da bu Rəcəb Şabana çox diqqət ediblər. Deməli, İmam Musa-i Kazım əleyhissalam zindanda olur və İmam əleyhissalam zindanda olmasına baxmayaraq daima insanlara, tərəfdarlarına dini təbliğ etməkdə vasitəçi olub, bir yolla haqqı insanlara çatdırarmış. Və hətta zindanda olduğu müddətdə 3 dəfə İmam Musa-i Kazımın məhbəs, o zindan həyatında yerini dəyişiblər. 3 dəfə yerini dəyişmə səbəbləri də bu olub ki, hansı zindana məhbəsə düşərmiş, oradakı insanları öz zöhdü ilə, təqvası ilə, Allaha bağlılığı ilə özünə çəkərmiş. Allah zindanda olan qardaşlarımızın işlərinə də fərəz versin. Allah onları tezliklə cismani azadlığa qovuşdursun. Demək, buna bənzər hadisə bilirsiniz, Həzrət Yusuf əleyhissalamda da olub. Onun ki, yerini dəyişirdilər. Bir gün zindanban görür ki, elə bunu hara yerini ətrafına, çevrəsinə yığışırlar. Gəlir orada onun ətrafına yığışanlardan soruşur, deyir, nə amil bahis oldu? Yəni, hansı hərəkəti, hansı sözü səbəb oldu ki, siz Həzrət Yusifin ətrafına yığışdınız? Orada iki söz deyirlər. Çox əsas ikisini qeyd edəcəm. Birinci sözləri bu olur ki, biz baxdıq, gördük, kimə zülm olur, bu onun yanındadır. Zalimin tərəfində yox, məzlumun yanındadır. Və ikincisi, bu bizə bir varlıq haqqında, Allah haqqında danışır. Düzdür, biz bilmirik o necə bir varlıqdır. Onun mahiyyəti və zatı haqqında tam dərin bilgiyə, məlumata sahib olmasaq da. Amma biz bunda elə gözəl xüsusiyyətlər görürük. Deyirik, bu belədirsə, indi gör, bizə bu söz açdığı, danışdığı, bizə tanıtmağa çalışdığı varlıq gör necə bir varlıqdır, necə ali bir varlıqdır. Yəni, bundakı olan gözəl və özəl xarakter və xüsusiyyətlərdən biz onun bizə tanıdıb, bizə izah etdiyi varlığa iman gətirmişik, görmədən, bilmədən, tanımadan. Ona görə İmam
Musa-i Kazım aleyhisselam da zindanda məhbəs şəraitində Allah'ın varlığından, tohiddən danışardı. Hətta orada Bəsrə zindanbanı haqqında yazırlar ki, məktub yazır Harun Ər-Rəşidə ki, əgər sən bunu çıxartmasan, artıq orada olanlar bunun burada haqsızcasına olduğunu dərk edib və sənə qarşı qiyama hazırlaşacaqlar və oradan yerini dəyişirlər, Bəsrədən Bağdada gətirirlər, Bağdada gətirəndə orada Sindi ibn-i Şahiq adlı bir məlun zalim zindanbana təqdim edirlər. Amma İmam əleyhissalam həmin dövrlərdə belə, çünki üstdə 3 dəfə həbsxana şəraiti yaşayıb, azad olub, sonra təkrar tutublar. Həmin imaməti dövründə bunu deyim və sözümü sonlandırım. Əli ibn Yəqtin adlı imamın dostlarından biri Harunun sarayında, Harun Rəşidin sarayında işləyirdi və İmam əleyhissalam ona söyləmişdi ki, bizim dostlardan, bizim yaxınların bura işi düşəndə yardımcı olasan deyə və hətta tarixdə yazırlar bir gün bu Əli ibn Yəqtin öz hədiyyələri ilə birlikdə bu Harun Ər-Rəşidin çox bahalı buna verdiyi geyimlərdən, libaslardan birini, ən bahalısını, belə deyək də, ən görkəmlisini həmin öz hədiyyələri ilə, bəzi maliyyə dəstək köməkləri ilə birlikdə verir, qulamından öz xidmətçilərindən birinə verir, onu İmam Musa Kazım əleyhissalama göndərir. Həzrət onu alır, digər hədiyyələri saxlayır, amma o xəlifənin ona ən əntiq bahalı verdiyi hədiyyəni İmam öz xidmətçilərindən, ta Əli ibn Yəqtinin göndərdiyi xidmətçidən daha geri yox, ondan təhvil alır və öz xidmətçilərindən birindən geri qaytarır Əli ibn Yəqtinə və orada xidmətçisinə bir söz deyir ki, İmam buyurdu, ağam buyurdu ki, seyyidim buyurdu ki, bunu ətirləsin, qoysun sandığa, bu onun dərdinə dəyər, özünə lazım olar. Bunu geri qaytaranda Əli ibn Yəqtin İmam əleyhissalamın bu libası, bu əntiq geyimi geri qaytardığından biraz narahat olur. Deyir olmaya bəlkə mənim hansısa bir hərəkətimdən İmam narazı qalıb və yaxud da ki, mənim bu verdiyim hədiyyəni niyə almasın, niyə qəbulləməsin, səbəbin bilmir. Bəzi hadisələr var ki, biz elə bilirik, o bizim ziyanımızadır, amma əsl həqiqətdə bizim nəyimizədir? Xeyrimizədir. Deməli, günlərin bir günü bu hadisədən bir müddət keçir. Əli ibn Yəqtinin bu qulamlarından, həmin o hədiyyəni aparan qulam bir iş görmüşdü ki, Əli ibn Yəqtin bunu cəzalandırmaq üçün buna bir neçə taziyana vurur və bu deyir, mən səni xəlifiyə şikayət eləyəcəm. Ona görə bəzən insan bütün əsrarı çox da yaxınlarına verməməli, bütün əsrarı ona atmamalı. Yəni, o ən yaxın dost bir gün düşmən ola da bilir, düşmən çevrilib nə ola bilir? İndi düzdür, deyə bilərsən ki, düşmən necə dosta çevrilə bilər? Bu tarix boyu olub ki, bir-birinə kinləri, küdurətləri olan insanlar olub, məlum olub ki, səbəbsiz yer olub və yaxud da ki, ortada vasitəçi başqa sözlər deyib, amma əslində elə deyilmiş və s. Demək, bu gəlir xəlifiyə Harun Ər-Rəşidə deyir ki, sən Əli ibn Yəqtinə inanırsan, sənin vəzirindir, sağ əlindir, amma sənin ona verdiyin hədiyyələri o aparır imama verir. Özü heç geymir, istifadə eləmir, ona göndərir və bu sözdən çox narahat olur ki, yəni imama olan bunun yanındakının münasibəti və s. qəzəblənir və Əli ibn Yəqtini çağırtırır yanına. Aha, bu qulam da deyir, mən öz əlimlə apardım, verdim. Həqiqətən də o cür olub, aparıb verib, amma digər imam öz qulamından bu libası geri qaytarıb da, bu paltarı. Deyir ki, Əli ibn Yəqtinə
Abbas xəlifələrin beşincisi Harun Rəşid. Deyir, sənə verdiyim paltar hardadır, niyə giymirsən? Deyir ki, xəlifə sağ olsun, o qədər antik, o qədər bahalıdır. Mən onu ətirləmişəm, sandıqda evdə saxlayıram. İstəmirəm ki, çox geyinəm, elə zay olsun, xarab olsun. Antik, belə deyək də, bahalı bir paltar kimi. Deyir, ged onu geyin, gəl saraya, mənim sənə sözüm var. Yəni, həmi yoxlamaq istəyir, həqiqətdir yoxsa yox. Bu, gəlir, qayıdır evə, xəlifənin verdiyi eynili ilə İmam Əleyhisselam ki, buyurmuşdu, ətirlə bunu saxla, bu sənin gərəyin olar, sənə lazım olar. Geyinir, gəlir və bunu görəndə xəlifə həmin o xəbəri gətirən qulamı da çağırır və deyir ki, mən bugündən etibarən, bu andan etibarən Əli ibn Yəqdinin barəsində mənə kim nə xəbər versə, mənfi xəbər. Mən ona inanmaram, bu mənə sadaqətidir, bu görkəmidir və fərman verir, göstəriş verir ki, həmin qulağımı neynəsinlər, taziyanəsinlər, vursunlar. Yəni, bir sözlə İmam əleyhissalamın uzaq görənliyi, bəsirəti öz yaxın dostunu belə bir paltarla neynəyir, qoruyur, saxlayır və güvən etibarını daha da artırır. Demək, son hadisələrdə Sindibni Şahik ki, qeyd etdik ki, zindanban idi. O, İmam əleyhissalamı neçə il bundan öncə qazıntı zamanı məhz Bağdatda o İmam Kazım əleyhissalamın saxlandığı zindan aşkarlandı. Yerin çox dərin qatında, imamı qaranlıq bir yerdə. Hətta tarixdə var ki, neçə məmur imamı gətirir yerin altı həmin o qaranlıq yerə. Ora çatanda imamın məyus olmaq halını gözlədiyi halda tarixdə belə bir ifadə keçir ki, imam çox ruh yüksəkliyi ilə dedi, Rəbbim, bilmirəm sənə mən necə şükür eləyim, sənin şükrü mən necə dürüst, tam dürüst yerinə yetirim ki, mən elə neçə vaxt səninlə baş-başa qalıb xəlvətdə razı-niyaz eləmək üçün belə bir yer axtarırdım, belə bir an axtarırdım. Təbii ki, bu şəxsin böyük ruhiyyəsindən xəbər verir, Allaha olan o böyük əzmindən, iradəsindən xəbər verir. Ona görə həmin tarixdə yazırlar ki, Rəcəb ayı idi və iftara doğru təbii ki, İmam əleyhissalam iftarını açmaq üçün xörəyinə zəhər qataraq İmam əleyhissalamı şəhadətə yetirirlər. Hətta tarixdə varımızdır ki, məsumlarımızdan soruşurlar ki, bizə İmam əleyhissalamlardan ki, bu öz əzəli ilə dünyasını dəyişmişdir, yoxsa öldürülmüşdür. Həzrət cavabında buyurur ki, fənataqa və qalə qətlən, qətlən, qətla. Yəni, bu bir qətl hadisəsi idi, imamın öz əcəli ilə deyil, insanlar tərəfindən öldürüldüyünü ifadə edirdi. Allah dünyada Əhl-i Beyt əleyhissalamların xüsusilə İmam Musi Kazım əleyhissalam ki, Babül Həvayic adlandırılır, onun ziyarətini dünyada, övvada da şəfaətin bizlərə bu cəmə nəsib eləsin. Biz bu münasibətlə bütün dünya müsəlmanlarına, əhl-i beysivərlərə, başda dövrümüzün, zamanımızın hüccəti imamı, İmam Zəmanə Cəlallahu Teala Zuhurəhu Şərifə təsliyyət diləyirik, başsağlığı diləyirik və Allahdan diləyək etdiyimiz söhbətləri bizim ruhumuzda təsir edici sözlərdən, ifadələrdən qərar versin. Etdiyimiz duaları qəbul eləsin. Amin. Qəlbimizdən kini, küdurəti kənar eləsin. Amin. Allah, səni anda veririk öz izzətinə, öz əzəmətinə, bizim izzət və hörmətimizi, əzəmətimizi əlimizdən alma günə. İlahi Pərverdigara, sən rəzzaqsan, ruzu verənsən, bütün yaratdıqlarının ruzindən
bəhrələnir və ruzi xəzinin tükənməzdir. Allah öz halal minnətsiz ruzilərinlə bizi ruziləndir günə. Bizləri dost, düşmən, cəmiyyət, ailə, övlad yanında xəcalətli eləmə. Allah qarşılaşdığımız imtihanlarla, kimisi övladı ilə, kimisi ata-anası ilə, kimisi xanımı ilə, ailəsi ilə üzləşir. Allah qarşı-qarşıya gəldiyimiz bütün imtihanlardan, sınaqlardan, üzü ağ çıxanlardan qərar verir. İlahi Pərvərdigara, bu fitnələrin, fəsadların günü-gündən artdığı bir dövrdə, vaxta Allah bu fitnələrdən amanda qalmağı və fitnələr zamanı imanımızı əlimizdən verməməyi hər birimizə nəsib etsin. İlahi Pərvərdigara, dövrün zamanın imamı, İmam-ı Mehdi əleyhissalamın zuhurunda təcil etsin. O həzrətin zuhurunda iştirak etməyi bizlərə nəsib etsin. Ömrümüz vəfa qılmazsa, günahlarımızın bağışlanaraq o həzrətin zuhurundan öncə öz vəzifələrini tam dürüst yerinə yetirən bəndələrindən qərar verəcəm. Allah şəhidlərimizə rəhmət elə, valideynlərinə səbr əta elə, qazilərimizə, yaralılarımıza acil şifa inayət elə. Rəşadətli ordumuzu, müsəlləh əsgərlərimizi ağla gələr gəlməz xəta bəlalardan amanda saxlayın. Allah bu Rəcəb ayında tutduğumuz orucları, etdiyimiz duaları, qıldığımız namazları, oxuduğumuz Qur'anı bizdən qəbul etsin. Etdiyimiz duaların qəbuluna Muhammed və Ali Muhammedə üç ucalı Muhammedi sələvası çıxın. Allahümme salli ala Muhammed.